Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı Peygamberimiz sallallahu aleyhi ve sellem onun ehli beyti, ashabından üzerine olsun. Uca Allah Allah'tırla bizi, ailemizi korusun. Çok güzel bir söz alimlerden. Dey ki Rabbinden başka sənə sığınacak yeri yoxdur. Subhanallah. Ancak sen ona sığınmalısın. Rabbinden başka sen ne koruyan var, ne de sıkınca var. Subhanallah. Eğer sen her bir işinde ona sığınsan, İlahına sığınsan, yaxşı işlərində də, çətinlikdə də və acizliyi dərk etsən, o zaman bütün məqsədlərinə çatmış olarsan deyə Sübhanaullah. Baxın, el-abdu la bud en yahsa'u minnu taqsir. Mütləqdir ki, insan qüsürlü olsun ibadətlərində. O qüsrünü aradan qaldırır istighfar, bağışlanma diləmək. Həmçinin mömin səbirli olmalıdır. Həmçinin mömin İstiğfarla tətimmutaat ibadətlərdə kamilləşər. Səbrlə yəqinliyi kamil olar. Allahın vədi haqqdır. Onun ki Allah təala Quranı Kərimə baxın cəm eliyib. Fasbir səbr ilə fa in, inna va'dallahu haqq. Allahın vədi haqqdır. Vəstəğfir zəmbik günahlarından bağışlanma dilə və səbbih bihamdirabbik bil-əşyi və libkar. Səhər axşam Rəbbinin şanına təriflərdinə İstiğfar səbir bir yerdə qeyd edilir. İstiğfar qüsurları adan qaldırır, səbirdə Allahın vədinə yəqinliklə inanırsan. Bax mömin belə olmalıdır. Nə gözəl bir nədir, bir fayda. Baxın deyir ki, məsulibətin ni'am illa bil tereqva insanlardan nemətlər nə zaman qaldırırlar təqvanı tərk edir təqva nədir Allahın buyruqlarını yerinə yetirmək haramları çox edir val isə əf iləndir və insanlara pis davranır insanlara pis davranmaq nemətlərdən məhrum olmaq deməkdir yəni nemətlər insandan nəy niyə qaldırırlar subhanallah la ilaha illallah ona görə biz həmçinin nə etməliyik şükrü çox etməliyik kim Allah şükrü çox edərsə xoş anında Allah təala onun çətin anında onun müdafiədir. Allah təala vəd edilib şükür edənlərə nemətlərinizi artıracaq, həmçinin onlardan bəraları uzaqlaşdıracaq. Fəmən şəkərəllah kim Allah şükrlərsə, ruziyə görə Allah onun ruzlərini artırar. Kim Allah şükrlərsə, Allahın təqdirinə görə Allah onun itayətini artırar. Nemətlərə şükrlərsə, sağlamlığa görə şükrlərsə, Allah sağlamlığını artırar. Allah həmd et ibadat ehlisən həmd et nemətlərə görə subhanallah. Onu görünədir şükürdə görünə qədər faydaları var. Allahım sən bizləri şükürdən qullarından elə. Amin, amin, amin.